Ya Allah. Allahümme salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nesta'in ve huve khayru nasirin ve mu'in. Allahümme veffegna bittefahum ve tefhim. Geçen ders 3-cü məsələ keçdik. Nəcasətin cinsi. Dedik ki, nəcasətin cinsi 10 dənədir. Boğulu keçdik, qayıtı keçdik. Və keçən dərs bir dənə, böyük bir dənə səhvə yol vermişik. Bu səhv də bundan ibarətdir ki, biz dedik ki, bol və qayıt, o heyvanların boğulu və qayıti, yəni sidiyi və nəcisi, nəcis hesab olunur ki, onların əti əsalətən haram olsun, yeyilməyən olsun. Bunların sidiyi və nəcisi nəcisdir. Və biz çaşmışıq, səhv eləmişik, böyük bir dənə qələt eləmişik, qoyunu da salmışıq onun içərisinə. Amma qoyun, əti yeyilən heyvanların nəcisi bura aid deyil. Sadəcə burada zinnəfs yazır. Zinnəfs, yəni ki, nəfsi sayiləsi olan, atıcı qanı olan. Atıcı qanı olan heyvanın fəqət mənisi və qanı nəcisdir. Yəni, qoyunun sperması və qanı nəcisdir. Qoyunun və inəyin əti yiyilən heyvanların ki, onlardakı atıcı qan var. Amma onların sidiyi və nəcisi nəcis hesab olunmaz. O heyvanların sidiyi və nəcisi nəcis hesab olunur ki, əsalətən onların ətinin yeyilməsi haramdır ya arizən. Arizəndə misal gətirdik, o toyuq ki, cəllaldır, yəni nəcasət xaridir. Bəli, dedik ki, nəcasətin cinsi 10 dənədir. Birincisi, boldur və qayıtdır. Birincisi və ikincisi, bol və qayıtdır. İkincisi və üçüncüsü və dördüncüsü qan və mənidir, yəni spermadır. Və dördüncüsü, demək, beşincisi, altıncısı, hə? Vəl-kəlbu vəl-xinzir. Orada qalmışdı o da. Nəcasətin cinsindən 5-ci və 6-cısı vəl-kəlbu vəl-xinzir bərriyan. O it və o donuz ki, onlar quruda yaşayarlar. Yəni, quruda yaşayan donuz və itin it nəcis hesab olunur. Yəni, quruda yaşayanlar niyə görə bərriyan dedi? Yəni, suda yaşayan su iti, su donuzu, bunlar nəcis hesab olunmazlar. Amma quruda yaşayan it və donuz nəcasətin cinsidir. Yəni, nəcasətdən biri də it və donuzdur. Və əczahuma və onların hissələri, cüzviləri nəcis hesab olunlar. Və illəm təhilləha əl-həyat. Hərçəndir onların hissələrində həyat olmayan. Məsələn, itin dərisi. İt ölüb çoxdan. Dərisi qalıb və yaxud da iti soymusan, dərisini götürmüsən. Bu dəri onun hissələrindən biridir də, itin hissələrindən, ya donuzun, məsələn, dərisi. Ya, məsələn, deyək ki, sümüyü. Hərçəndir onun həyatı olmasa da, yəni ki, məsələn, dəridə həyat olmur ki, onun əgər əsaləti itdən və ya donuzdandırsa, o da nədir? Nəcisdir. Məsələn, pələng və ya canavar. Pak heyvandır. Sadəcə ətini yemək haramdır. Hə? Özü pak heyvandır. Götür günən, bəli, pələngi kəs günən, onun dərisini çıxart günən, qəşəy, məsələn, onu duzla istifadə elə ginən, ayağın altına at, nəmlim üstündə namaz qıl, heç bir işxalı yoxdur, pakdır.
Ama itin dersin soy veyahut da donuzun dersin soy, hərçənd onda can olmasa da nədir? Nəcisdir. Aydındır. Deyir ki, və əczahuma və inləm təhilləhəl həyat. Deyir, hətta itlə donuzun hissələri, əczahuma yəni hissələri, cüzvləri, əgərçi onların həyatı olmasa da, yəni nəcis hesab olunur. Məsələn, dəri kimi, sümük kimi, aydındır. Və ma tuvullidə minhuma və in bayənəhuma fil isim. Və o şey ki, yəni nəcisdir, o şey ki, onlardan doğula, onlardan dünyaya gələ və in bayənəhuma fil isim. Əgərçi, yəni onlardan birinin adı ilə adlandırıla. Məsələn, deyək ki, it və yaxud da donuz vəti elib başqa bir heyvandan. Vəti elib başqa bir heyvandan. Yəni cima elib, yaxınlıq elib başqa bir heyvandan. Həmin o itin mənisindən və yaxud da donuzun mənisindən, yəni spermasından bir dənə balaca mütəvəllid dünyaya gəldi. Bu itin balası və yaxud da donuzun balası adını aldığına görə nədir? Həmin o onlardan doğulan şey də nədir? Nəcisdir. Aydındır? Nəcisdir. Deyir ki, və ma və o şey ki, yəni nəcisdir o şey ki, tuvullidə minhuma, onlardan doğula, yəni itdən ya donuzdan doğula və in bayənəhuma fil isim və əgərçi onlardan birinin adı ilə, yəni tanına. Məsələn, deyək ki, itlə donuz bir-biri ilə cima elədi, vəti elədilər. Bunların ikisindən bir dənə balaca bir küçük meydana gəldi. Ya donuz adı alacaq, ya donuza daha çox oxşayacaq, ya itə daha çox oxşayacaq. Düz? Bunlardan birinin adını alacaq da. Bu heyvanın hökmü nədir? Bu nə donuzdur, nə itdir. Bu donuzla itin qarışığından dünyaya gələn bir heyvandır. Bunun hökmü nədir? Bunun hökmü nəcisdir. Nəcisdir. Aydındır? Yəni nəcasəti deyil. Amma indi bax diqqət elə. Siz indi donuza misal çəkdiniz. İndi hər hansı bir heyvan. Yox, indi deyəcəkdi onu da. Onu da deyəcəkdi alınca. Amma el-mutəvəllət min əhədihima. Amma deyir o küçüyü ki doğula onlardan birindən. Yəni ya itdən ya donuzdan. Bir tərəfi, yəni o heyvan, iki heyvandan bir tərəfi ya it ola ya donuz. Və tahirin. Amma digər tərəf pak heyvan ola. Məsələn, deyək ki, əsl belə şey olmur ha, yəni ümumiyyətlə bu hökmdə də deyir. Məsələn, deyir ki, əstəğfurullah, əl-əyazı billah, məsələn, it gəlib vət yeliyib bir dənə keçi ilə. Bir tərəf nəcis heyvandır, bir tərəf pak heyvandır. Bir tərəf əti də, özü də nəcisdir, yeyilməsi də haramdır. Bir tərəf əti də, özü də yeyilməsi də halaldır. Pakdır. İtlə keçi gəlib vət yeliyib. Və yaxud da donuzla keçi gəlib vət yeliyib. Bir tərəfi donuzdur, ya bir tərəfi itdir, ya da ki bir tərəfi isə nədir? Pak heyvandır. Keçidir, ya qoyundur. Vət yelədi. Bir dənə küçük, bir dənə elə bil ki heyvan dünyaya gəldi. Bunun hökmü nə olacaq? Deyir ki, bu dünyaya gələn heyvanın hökmü hansına daha çox oxşayırsa o olacaq. Məsələn, deyək ki, əstəğfurullah, əl-əyazı billah, itlə keçinin vətisindən, cimasından, yaxınlığından bir dənə heyvan dünyaya gəldi. Bu heyvan oxşuyur keçiyə. Pakdır, nəcis deyil, amma ətinin yeyilməsi haramdır. İndi itlə keçidən bir dənə dünyaya gəldi balaca bir mütəvəllid, amma əksər oxşarlıq itədir. İtə daha çox oxşuyur. İtə daha çox oxşuyursa, yəni onun hökmü nədir? Haramdır. Aydındır, nəcisdir. Haramdır və nəcisdir. İndi ola bilər ki, nə itə oxşuyur, nə də keçiyə oxşuyur. Yəni elə bir heyvan dünyaya gəldi ki, nə itə oxşuyur, nə keçiyə oxşuyur. Heç birisinə oxşamır. Bunun hökmü nədir? Bunun hökmü yenə də əsalətə baxacaq. Əsaləti əvvəliyyəyə.
Yenə də, yəni həm keçidən, həm itdən olduğuna görə heyvan pakdır, amma ətinin yeyilməsi haramdır. Yəni bu sadəcə hökmdür. Yəni heyvanlarda belə bir şey olması olmur. Yəni məsələn itdə, pişikdə, nə bilim, donuzda belə bir şeylər olmur. Onlar üçün məxsus bir qayda var ki, Allah Taala qoyub, həmin o məxsus qaydanla da gedirlər. Yəni məsələn it pişik cima eləyəndə, yəni belə bir heyvan dünyaya gəlsin, belə bir şey olmur. Aydındır? Əmməl mütəvəllid min əhədihima və tahirin. Amma o mütəvəllid ki, bunlardan birindən, yəni ya itdən, ya donuzdan dünyaya gələ, bir tərəfi isə pak ola, pak heyvan ola. Yəni tərəfin biri pak heyvandır, tərəfin biri ya itdir, ya donuz. Aydın? Fə innəhu yətbəu fil hökm əl-ismə. Deyir ki, onun hökmü tabeydir adına. Ona daha çox keçi deyəcəklər, yoxsa it deyəcəklər. Yəni, daha çox keçiyə oxşuyur, yoxsa itə oxşuyur. Bu heyvanın hökmü tabidir onu adlandırılmağa. Əgər daha çox onu keçi adlandırırlarsa, bu heyvan pakdır. Amma ətə haramdır yemək. Əgər yox, daha çox itə oxşadırlarsa, bu heyvan nəcisdir, nəcisül eyindir. Aydındır. Vəlov li qeyrihma, hərçəndir, yəni bunlardan başqası da ola. Yəni ki, nə itə oxşuya, nə də, məsələn, keçiyə oxşuya. Aydın? Fə inin təfəl mümasil, əgərçi deyir, bu oxşarlıq aradan geçsə belə, yəni oxşarlıq olmayan. Fəl əqva, əqva, yəni qəvi qol budur ki, ən qəvi tərin qol budur ki, təharətuhu, onun paçlığı, yəni nə itə oxşuyur, nə keçiyə oxşuyur, o zaman bu pakdır, bu heyvan pakdır. Aydındır, hərçəndi itdən ya donuzdan dünyaya gəlsə də. Çünki nə itə oxşuyur, nə keçiyə oxşuyur. İtlə, deyək ki, və yaxud da donuzla keçinin ciması, vətisi. Keçinin vətisindən dünyaya gəldi bir dənə mütəvəllid, nə keçiyə oxşuyur, nə də itə və yaxud da donuza oxşuyur. Ya, bunun hökmü nədir? Təharətuhu pakdır. Və in ukilə ləhmu, hərçəndə onun əti yeyilməsə də, əti haramdır da, aydın. Hə, fəl əqva təharətuhu və in hərumə ləhmu. Deyir, hərçəndə onun əti haram olsa da, yəni amma o heyvan paçdır. Lil əsl fihima, bunların hər ikisində əsalət eləyəcək. Məsələn, hər ikisində əsalət eləyəcək, yəni nə? İtdən dünyaya gəldiyinə görə əsalət budur ki, it nəcisdir. Və keçidən dünyaya gəldiyinə görə keçidə əsalət budur ki, keçi pak heyvandır. Hə? Demək, əsalətə görə bunun ətinin yeyilməsi oldu haram, əsalətə görə bu oldu pak heyvan. Bir tərəfdən əsalət bunu icazə verir ki, sən onu pak biləsən, çünki keçinin də balasıdır. Bir tərəfdən də əsalət sənə imkan verir ki, sən onun ətini haram eləyəsən. Çünki itdən yəni sümüyü möhkəmləşib. Aydındır. Bu 6-cı. Yəni 6 dəfə oxuduq da nəcasətin cinsi düdük 10 dənədir. Oxuduq 6 dənəsin. Bol, qayit, dəm, məni, kəlb və xinzir. Hə? Və 7-cisi vəl kafir əsliyyən və murtəddən. Kafir əsli ya murtəd. Kafir nəcis hesab olunur. Şəhid əvvəl kafiri və şəhid sani kafiri nəcis bilir. Hansı kafirdən söhbət gedir? Ya əsli kafirdən söhbət gedir, ya mürtəddən söhbət gedir. Yəni, sonradan kafir olmuş. İndi mürtəddə özü açıqlayacaq ki, mürtəd nə deməkdir? Yəni, kafir əsli, yəni ata da kafirdir, ana da kafirdir, uşaq da doğulub kafir. Yəni, əsalətən bunlar Allahı inkar eləyirlər. Əsalətən İslam dinini qəbul eləmirlər. Nə Peyqəmbər, nə Allah, nə imam. Buna deyirlər kafirə əsli. Mürtəd nədir? Deyir, ya kafirə əsli ola, ya mürtəd ola, hər ikisi nəcisdir. Mürtəd və in intəhələl İslam. Hərçəndir daxil ola İslam tayfasına. İntəhələl İslam, yəni özünü həmin o İslam tayfasından bilə. Məsələn, deyir ki, mən müsəlmanam. Hə?
Mürtəd ona deyirlər. Mən deyir müsəlmanam. Amma bəzi şeyləri mən qəbul eləmirəm, inkar eləyirəm. Məsələn, namaz niyə lazımdır? Hicab niyə lazımdır? Dinin bəzi zəruriyyətlərini mən eləyir. Bu adam mürtəddir və nəcis hesab olunur. Şəhid əvvəlin və şəhid saninin nəzərinə əsasən. Məsələn, bir insan müsəlmandır, İslam dinini qəbul eləyib və İslam tayfasının içərisində yaşayır. Amma məsələn, deyir ki, yox, hicabı mən qəbul eləmirəm. Mənə nəyi deyirsiniz, deyin. Hicabı mən qəbul eləmirəm. Boş şeydir. Və yaxud da nəyi deyirsinizsə, deyin. Namazı mən qəbul eləmirəm. Dinin bəzi zəruriyyətlərin inkar eləyən. Dinin bəzi zəruriyyətlərin inkar eləyən insan kafir, mürtəddir. Mürtədd olan insan isə nəcisdir. Diqqət elədin. Görün, bizim vay bu cəmiyyətin halətinə. Gör, nə qədər insan var belə. Deyir ki, yaxşı, bu namaz nədir? Olsuz da Allah bizi hər yerdə görür də. Namaz, ehtiyac yoxdur namaz qılmağa. Və yaxud da hicab nədir? Ehtiyac yoxdur hicab bağlamağa. Hə? Deyir də bunu. Yəni, özü üçün bir nəzər yaradır. Özünü İslam tayfasından müsəlman olmasını, yəni qəbul etməsi ilə bağəm, İslam tayfasında yaşaması ilə bağəm, dinin bəzi zəruriyyətlərini inkar eləyən insana deyirlər mürtəddə. Mürtəd olan insan isə nəcisdir. Aydındır. Vəl kafir əsliyyən və mürtəddən. Nəcasətin cinsindən biri də kafirdir ki, kafir kafiri əsli ola və mürtəd ola. Mürtəd nəyə deyirlər? Və in intəhələl İslam. Əgərçi deyir İslam tayfasında yaşaya. Yəni İslam tayfasından bilə özünü. Hə? Mə cəhdihi li bəzi zəruriyyatihi. Cəhd yəni inkara deyərlər. Əgər cəhd olsa, yəni ortadakı ha, adi hı olsa, çalışmaq mənası verəcək. Amma ha ilə olduğuna görə, boğaz hası ilə olduğuna görə mənası cəhd mənası, yəni inkar, cəhd, yəni çalışmaq. Aydındır. Görürsən, bir dənə hərf nə qədər şey dəyişir. Mə cəhdihi li bəzi zəruriyyatihi. Bunu ilə belə ki, yəni İslam tayfasında yaşamasına baxmayaraq, inkar eləyir dinin bəzi zəruriyyətlərin, mə cəhdihi li bəzi zəruriyyatihi, yəni bəzi zəruriyyətləri inkar eləyir. Aydındır? Və zabituhu, və onun qanunu nədir? Zabit yəni qayda qanun. Yəni mürtəddin qayda qanunu nədir? Mən o kəsdir ki, ənkərəl ilahiyyə, Allahın ilahiyyətlərini inkar eləyə. Əv ər-risalə, ya Peyqəmbərin risalətini inkar eləyə. Deyir ki, mən Peyqəmbər zad qəbul eləmirəm, müsəlmanam, Allahı qəbul eləyirəm, Peyqəmbər zad qəbul eləmirəm, imam qəbul eləmirəm mən. Hə? Mürtəddir. Əv bədə ma ulimə subutuhu minə dini zərurətən. Ya da bəzi şeylər ki, sabit olunub, onların dinin zəruriyyəti olmasından bunları inkar eləyə. Məsələn, inkar eləyə, dinin zəruriyyətində nə sabit olunur? Namaz, oruc, zəkat, xüms, hicab, məsələn, belə-belə şeylər. Gəlib deyək ki, mən xümsi qəbul eləmirəm. Mən zəkatı qəbul eləmirəm. Dinin zəruriyyəti də axı. Ya dəstəmazı qəbul eləmirəm. Elə get, əlvi, ayağı yu, gəl, otur, namazı qıl. Dəstəmazı qəbul eləm. Zəruriyyətdir, zəruriyyət deyil. Və yaxud da, məsələn, orucu qəbul eləmirəm. Boş şeydir oruc tutmaq. Elə namaz qılırsan, elə bu kifayətdir, yəkvi. Yə, bu dinin sabit olunmuş bəzi zəruriyyətlərini inkar eləyə, mürtəddidir. Əgər mürtəddidirsə, nəcisdir. Aydındır. Nəcasətin cinsindən biri də kafirdir. Aydın. Və keçdik digər nəcasətə. 8-ci nəcasət vəl muskir əl-mayu bil-əsalə. Muskir, yəni ki, məstedici. Məstedici şeylər əsaləti bu olsun ki, maye olsun. Əsalətən maye olan muskir. Yəni, məstedən maye, əsalətən məstedən maye nədir? Nəcisdir. Məsələn, narkotik, heroin, nə bilim, nəşə, bunlar əsaləti maye olmadığına görə, yəni bitkidir də, məsələn, deyək ki, nəşə, bəng.
bitkidir. Bitki olduğuna göre necis değil. Ha? Ama ondan istifadesi haramdır. Ha? Veyahut da mesela heroin. Heroin diye ki mesela müeyyen kimyevi maddelerden düzeltilmiş bir kristal haletinde olan bir şeydi. Ha, mesela bunun esaleti maye olmaz olmadığına göre herçendi mest edici diye, herçendi haramdı ama necis değil. Aydındır. Necis hansı mest edicilere deyirlər? Necis o mest edicilere deyirlər ki onların esaleten maye idi. Mesela su haletindedir, maye haletindedir. Mesela xəmir, yani araq. Pivə. Mesela bunun əsaləti maye idi. Bunun əsaləti yani kristallaşmış maddədən deyil. Aydınlı maye idi. Bir vəl muskiru əl mayi'u bil əsalə. Necasətin 8-cisi muskirdir, məst edicidir. O məst edici ki maye idi bil əsalə. Əsalətən maye idi. Vəl fuqqa'a və pivə. Yəni necasətin 9-cusu pivədir. İndi pivə deyəndə pivənin niyə görə ayırdı bundan? Çünki pivənin hökmü bundan ayrıdır. Burada aləmi vurublar bir-birinə. Şəhid sani ilə, şəhid əvvəl aləmi vurublar bir-birinə. Əgər huşdar tələbə olsun, tapacaqsan ki, burada bunlar nə hoqqa çıxardıblar. Və hətta bunu yəni idamə eləyib zaman-zaman, əsir-əsir böyük alimlər. Yəni bundan, yəni ki addım ba addım. Bunlar nə deyiblərsə, onlar da bunların ayağının yerinə ayaqlarını qoyublar. Amma burada məsələtun, məsələlər var və təəmmül var, fikir istəyir və eyni zamanda axtarış istəyir. Bax, vəl fuqqa, fuqqanı ayrı yazdı. Fuqqa özü də muskirdir, muskirdir. Muskirdir. Mayedir, mayedir. Nə ehtiyacı var idi ki, fuqqanı ayrı yazsın? Yəqin əl vurma məsələsində. Nə əl vurma məsələsi? Hər ikisi, hər ikisi nəcisdir. Hər ikisi nəcisdir. Hər ikisi nəcisdir. Biz nəcisin cinsindən danışırıq. Əl muskir deyir ki, bil, əl muskir əl mayu bil əsalə. Hə? Hər o məst edici ki, əsalətən mayedir, nədir? Nəcisdir. Və bu muskir, bu nəcisin biri. Hə? Sonra da gəlir, deyir, əl-fuqqa. Nəcisin digəri də fuqqa. Yəni, pivə. Bu da mayedir. Əsalətən mayedir. Bunları ayrı-ayrı niyə dedi? Burada təəmmül var. İnşallah bunun barəsində axtarış eləmək lazımdır. Yəni bu çox böyük bir təəmmüldür. Niyə görə? Çünki əslində bu təəmmül yaratmazdı. Sonradan deyilən əsiri inəb söhbəti var. Əsiri inəb də yəni buna qoşulanda vapşi aləm dəyir bir-birinə. Aydındır. Vəl fuqqa bizə mil fa. Fasını zəmmə ilə oxuyacaqsan. Yəni necə ayrı yazılır? Hə? Necə ayrı yazılır? O, inşallah təklikdə Allahın izni ilə mən bu barədə danışaram. Vəl fuqqa bizə mil fa. Deyir ki, necasətdən biri də nədir? Pivədir. Onun fasını zəmmə ilə oxuyacaqsan. Vəl əsl fihi. Deyir, fuqqada əsalət nədir? Deyir, əsl onda, yəni pivədə əsl budur ki, ən yüttəxəzə mimma iş şəir. Arpa suyundan tutulmuş olsun. Hə? Əsalət budur ki, biz pivə nəyə deyərik? Pivə ona deyərik ki, arpa suyundan tutulmuş olsun. Buğda suyundan, ya arpa suyundan? Arpa suyundan. Arpa suyundan tutulmuş olsun. Lakin, ləmma vərədəli hökm, mən ümumiyyətlə həyatda da arpanın buğdanı səhv salıram. Bilmirəm ki, arpa niyə deyirlər, buğda niyə deyirlər öz həyatımızda. Lakin, ləmma vərədəli hökm fihi muəlləqən ələt təsmiyə. Lakin, zaman ki, varid olu, lakin, ləmma vərədəli hökm fihi hökmə varid olur, pivə hökmünə varid olur,
Muallagan ala tasmiye. O şey ki aslı da adlandırılmaqda. Məsələn nə? Biz pivə niyə deyirik? Biz pivə deyirik. O şeyə ki o arpa suyundan alınsın. Hə? Arpa suyundan tutulsun. Ola bilər ki indi heç arpa suyundan tutulmayıb, başqa bir şeyin suyundan, başqa bir, məsələn, hububatın suyundan tutulub. Əgər o elə fuqqa adlandırılırsa, pivə adlandırılırsa, elə həmin hökmə tabi idi. Aydındır? Həmin hökmə tabi idi. Deyir, lakin ləmma vərədəli hökm, deyir, lakin zamanı ki varid olar hökm fihi fuqqada, müəlləqən ələ təsmiyə, aslı da adlandırılmağına, yəni fuqqa adlandırılmağına, pivə adlandırılmağına, pivə adlandırıldısa həmin hökmdür, nəcis hökmündədir. Aydındır. Səbətə lima utliqə əleyhi ismu. Sabit olunar o şey ki, itlaq olunar onun ismi. Yəni, bir dənə ona pivə ismi itlaq olunar. Ona deyirlər pivə. Mə husuli xasiyyətihi. Onun xasiyyətini hasil etdiyinə görə. Yəni, eyni xasiyyətdir. Deyək, bu şey arpadan çəkilsin və yaxud da digər hububatdan çəkilsin. Fərq eləməz. Əgər ona pivə deyilirsə və onun xasiyyəti, pivənin xasiyyəti bunda hasildirsə, hökm sabitdir. Aydındır. Elə nəcisdir. Əv iştibahi halihi, ya da onun halında, halına müştəbih ola. Yəni, oxşar ola onun halına. Yəni, pivəyə oxşar ola. Yəni, pivə kimi muskirdir, pivə kimi, məsələn, tutulur, pivənin hökmü var onda, və onun halətinə oxşar olduğuna görə nəcisdir. Yəni, ona pivə adı deyilə deyilməyə. Aydındır. Həmin o xasiyyət varsa onda məst edicilik və məsələn, digər hububatdan, arpadan necə alınırsa, bundan da o cürə alınır. Məst edicilik varsa, yəni həmin halət onda hasil olursa, müştəbihdirsə, oxşardırsa, o da yəni fuqqanın hökmündədir. Aydındır. Vələm yəzkuril müsənnif huna minən nəcasat əl-əsirəl inəbi. İzə qəla vəştəddə vələm yəzhəb solsa. Deyir müsənnif rəhmətullah əleyh, burada zikr eləmədi nəcasətin içərisində, nəcasətdən hesab eləmədi əsiri inəbi. Yəni üzümün sıxılmasını, üzümün sıxılmışını. Üzümün sıxılmışını nəcasətdən hesab eləmədi. Üzümün sıxılmışı şərabdır, şərab deyil. Muskir. Bəli. Hə? Bəli. Niyə bundan hesab eləmədi? Nə cür olur? Arpadan sıxılan muskir, muskirdirsə, yəni o nəcasətin bir eyni. Ümumiyyətlə, əsalətul maye, muskir. Hamısı nəcis hesab olunur. Və sən ümumi bir dənə deyirsən əvvəldə, əl-muskir. Əvvəldə ümumi deyirsən, əl-muskir. Yəni, məst edici, ümumi halətdə deyirsən. Məst edici özdə maye bil əsalə. Əsalətən maye olsun. Nəcisdir, düzdür. Sonra gəlib fuqqa ad qoyursan. Bu da nəcas, digər bir nəcasətdir. Yəni, məsələn, pivə. Və sonra gəlirsən, amma əsiri inəbi demirsən. İzə qəla vəştəddə ləm yəzəhəb solsa. Yəni, o üzümü atasan, qaynadasan, amma üçdən bir hissəsindən çox qala. Üçdə iki hissəsi getməyə aradan. Yəni, nəcisdir, nəcisdir? Nəcisdir. Və bunu burada niyə demədim? Hə. İndi mən sual verirəm. Sual verirəm, amma düşün. Üzümü tökmüsən qazana. Paçdı da üzüm. Bəli. Düzdür? Sən onu başladın qaynatmağa. Onun üçdən bir hissəsi qalmamışdan qabaq olan haləti. Başladı qaynamağa. Qaynam üçdən ikisi, yəni deyək ki, aradan gedib. Yox, üçdən ikisi aradan getməyib. Üçdən ikisi aradan getməmişdən qabaq olan halətdir. Nəcisdir, pakdır. Nəcisdir. Hardan deyirsən nəcisdir? Çünki üçdən ikisi getməyib. Üçdən ikisi getməyib. İndi bunun özündə ixtilaf var ki,
Bu nəcis hesab olunur, yoxsa olmur? Ola bilsin ki, yeyilməsi haramdır. Amma bəs nəcis olmağın haradan dedin? Nəyə söykəndin nəcis olması üçün? İstinadın nədir? Ki, üzümü sən qazana tökdün, qaynatmaq üçün, qoydun qaynatmağa. Üçdən ikisi aradan getməmişdən qabaq, niyə nəcis olur ki, haram ola bilər yeyilməsi? Hissələrə bölünür. Yox, hissələrə bölünür. Bunun nəcis olmasında nəyə söykəndi? Haram olmasın bildiyi, haramdır. Yəni, üçdən ikisi getməyibsə, sən onu yeyə bilməzsən. Amma nəcis olmasın haradan çıxartdı? Çünki qaynayanda şərab hökmünə gəlib çıxır. Şərab hökmünə gəlib çıxır. Amma nəcis olması haradan çıxdı bunun? Hələ nəcis olması barəsində, bunun barəsində axtarış eləmək lazım. Hə? İndi gör nə deyir? Deyir ki, ləm yəzkuril müsənnif huna, işimiz onda yox, bunlar istinbati məsələlərdə inşallah araşdırılacaq. Ərbeyindən sonra inşallah başlayacaq Allahın izni ilə istinbati məsələlərə. Bu yerə gəlib çatanda biləcək ki, o nəcisdir, yoxsa nəcis deyil. Şəhid əvvəl bunu niyə görə nəcis deyib, şəhid sani niyə görə nəcis bilib. Bunların yəni hökümlərini biz ayrı əlahiddə bir formada axtarıb, İstinbatda çıxardacaq üzə ki, inşallah, yəni üzüm əgər qazanda qaynayırsa, hə, qazanda qaynayırsa, əgər nəcis olursa o, qazan oldu da nəcis. Hə, nəcis oldu olmadı, əgər nəcis olursa. Lap deyək ki, üzüm qaynadı orada, üçdən bir hissəsi qaldı. Oldu pak, o üzüm oldu pak, amma qazan nəcis da. Qaynaya-qaynaya necasəti oradan. Necasəti aradan aparmağın içərisində var, qaynamaq necasəti aradan aparır. Hə? Hə, tamamdır. Necasət, nəcis olan şeyi pak eləyir, qaynamaq. Xeyr. Navarud nəcis oldusa, bunun, bax, üzüm. Tökmüsən qazanın içərisinə. Sən bundan istəyirsən mürəbbə pişirəsən, üzüm mürəbbəsi pişirəsən. Əgər, məsələn, üçdən iki hissəsi aradan getməyibsə, bunun yeyilməsi haramdır. Amma nəcis olub-olmaması ixtilaflı bir məsələdir. Niyə? Şəhid əvvəlin dediyinə görə və şəhid saninin dediyinə görə. Əgər... Üçdən ikisi aradan getməyəndə bu nəcis hesab olunursa, üzüm nəcis hesab olunursa, həmin o qazan ki, onu pişirirsən, oldu nəcis. Tamam? Çünki nəcis var da içərsən. Ondan keçdik. İndi bunu dal şey. Davam elədik qaynatmağa. Qaynatdıq, üçdən ikisi aradan getdi, qaldı üçdən bir hissəsi. Bu üzüm oldu pak yoxsa yox? Yeyə bilərsən də artıq ondan. Oldu pak. Əvvəl nəcasətdən söhbət edir. Pak oldusa bizim qazanımız nəcis olmuşdu. Hə? Qazanımız özü nəcis olmuşdu. Bunun buxarı, filanı, fəsməkini, bu da damcı-damcı tökülür onun içərisinə. Yenə də bu oldu nəcis də. Bu oldu pak. Yəni, bu üzümün özü oldu pak. Amma qazan nəcis idi axı? Bundursa bu üçdən iki məsələsi doğru məsələdir. Üçdən iki məsələ doğru məsələdir. Nəcis, nəcis olması doğru deyil. Sadəcə haramdır yeyilməsi. Üçdən ikisi aradan getmədən yeyilməsi haram. Hə? Çünki əsiri inəbdir. Üzümün sıxıl... Təzdən qalır axı. Nəcisdir. Haramdır yeyilməsi. Yəni, sən nəcis hesab eləmə onu. Sadəcə yeyilməsi haramdır. Haram başqa, nəcis başqa. Hə? Bir var, məsələn, bunu yemək... Məsələn, deyək ki, pişin əti nəcisdir? Xeyr. Amma yeyilməsi haramdır. Nəcis deyil ki. Amma itin əti nəcisdir.
birbaşa nəcisdir. İndi üzüm qaynadı, 3-dən 2-si getməmişdən qabaq. 3-dən 2-si getməmişdən qabaq yeyilməsi haramdır. Amma nəcis deyil ki. Haramlıqla nəcasəti bir-birinə qarışdırma. Hə? Haramdır, amma nəcis deyil. Amma şəhid sani deyir ki, yox, bu nəcisdir. Əgər nəcis olsa, o halda qab-qacaq hamısı oldu nəcis. Sən də bunun içində bunu qaynadırsan. Onda 3-dən 2-si getsə belə, yəni pak olsa qaynamaqla, bu pak olsa belə, bu qazan nəcis idi də. Oldu gədə nəcis. Bəli də, seravında nəcis olacaq. Sən bunu nə cür yiyəcəksən onda? Onda gələsən bu 3-dən 2-si qaynayıb qutarandan sonra, sən bunu tökəsən bir dənə başqa qazana, orada qaynadasan ki, bu qazan artıq nəcisdir. 3-dən 1-i gedəndən sonra. Onda yenə nəcis olur. Yenə də nəcisdir, xeyr yoldur. Hamısı nəcis eləyə gedəcəksin. Yəni, məsələ budur. Başa düşdün, görürsən nə qədər ixtilaflı şeylər var. İndi bunun hədislərinə baxmaq lazımdır. Hansı hədislərə əsasən bunu buyurublar, hansı sənədə əsasən. Ya üsul qaydasına, üsul qaydasına əsasən düz gəlmir. Yəni, əsalətə gedib çıxsın, əsalətül bəraətə və istishab məsələsinə əsasən, yəni bu düz çıxmır. Burada təxyir məsələsi var. Burada artıq məsələ böyüyür. Getdikcə məsələ böyüyür. Ya nəs varsa, nəsdə söykənmək lazımdır. Əgər mala nəsdə fiqdirsə, o halda üsul-ü əməliyyəyə söykənmək lazımdır. Üsul-ü əməliyyə söykənsək, əsir-i inəb nəcis deyil. Aydındır. Bu dərs xaricdə inşallah keçəcək. Allah qismət eləsin. Deyir ki, vələm yuzkəril müsəmmə... Qəşək başa düşdüm mən nəyi demək istədim burada. Vələm yuzkəril müsənnif huna minən nəcasat əl-əsirəl inəb. Deyir, müsənnif rəhmətullah əleyh nəcasətdən hesab eləmədi. Əsiri inəbi burada. İza qəla vəştəd də vələm yəzhəb solsa. Zamanı ki, qaynaya, qəla eləyə, qaynaya və onun 3-dən 2-si getməyə aradan. Bunu nəcasətdən hesab eləmədi. Niyə görə nəcasətdən hesab eləmədi? لِعَدَمِ وُقُوفِهِ عَلَى دَلِيلٍ يَكْتَزِ نَجَاسَتَهُ Çünki heç bir dəlil yoxdur onun nəcasəti nəcis olmasına, yəni əsir-i inəbin nəcis olmasına. كَمَا اِتَرَفَ بِهِ فِي الزِّكْرَى وَالْبَيَانِ Necə ki, etiraf edib onu zikra kitabında və bəyan kitabında. Bax, burada düz deyir. Burada deyir ki, heç bir, yəni, əlində dəlil yoxdur ki, əsiri inəbi nəcasətdən hesab eləsin 3-də 2-si qalanda. Hə? Bunu deyir, özü etiraf eləyib zikra və bəyan kitabında. Lakin, səyəti, lakin, deyir, tezliyicə gələcək, ənnə zihabə solsəy mütəhhirun. Amma, deyir, 3-də 2 hissəsinin getməsi, aradan getməsi mütəhhirun, yəni üzümü pak eləyəndir. Mütəhhirun, pak eləyəndir. Mütəhhirun. Nə zaman bir şey mütəhhir olur? Mütəhhir nəyə deyərlər? Nəcasətdən pak eləyənə. Amma yazıb ki, üzümün 3-dən 2-sinin aradan getməsi üzümü pak eləyəndir. Demək, buradan belə çıxır ki, 3-dən 2-si qalmasını nəcis bilirmiş. Nəcis bilirmiş ki, 3-dən 1 hissəsinə mütəhhir deyir. Aydın? Yəni, bunu deyir, burada etiraf eləsə də ki, zikra kitabında və bəyan kitabında, bax, diqqətlə qulaq az, zikra kitabında və bəyan kitabında etiraf eləsə də ki, əsiri inəb 3-dən 2-si aradan getməməsinə baxmayaraq, buna heç bir dəlil yoxdur bunun nəcasətdən olmasına. Bunu burada etiraf eləsə də, amma digər bir kitabında deyir gələcək ki, deyib ki, əsiri inəbin 3-dən 2-sinin aradan getməsi, yəni 3-dən 1 hissəsinin qalması mütəhhirdir, pak edicidir. Pak edici nədən? Nə vaxt pak edici olar? Nəcisdən pak edici olar da. Demək, sən 3-dən 2-sinin getməməsini nəcis bilirsən.
2 3'dən 1 hissəsinə mütəhhir deyirsən. Aydın? Qəşəy başa düşdüm. Nəyi var? Yaxşı. Və huvə deyir, bu da dəlalət edir, yədullu. Yəni, bu ki, deyir, ənnə zihabə solsay mütəhirun, bu söz dəlalət edir ona ki, ələ hökmühi bu hökmə dəlalət edir ki, bir tənəccüzihi, demək, onu nəcis bilir. Yəni, üçdən ikisinin qalmasını nəcis bilir. Üçdən ikisinin qalmasını nəcis bilir ki, üçdən biri qalanda deyir ki, üçdən biri o pak edicidir. Başa düşdüm. Bəli. Fəla uzra fi tərkihi, o zaman burada gərək heç o əsir inəbi nəcasətin içərisindən tərk eləməyidi. Deydi, nəcasətdən biri də nədir? Əsir inəbidir. Sən bunu elə əvvəldən nəcis bilirdin də. Hə? Fəla uzra li tərkihi, fi tərkihidir, üzr yoxdur ki, onu tərk eləyib burada, yəni nəcasətdən hesab eləməyib, əsir inəbi. Hə, bu indi... Bunu burada gətiriblər, bu böyük hegemon, Allah rəhmət eləsin, rəhmətliklər bunu bu cürə yazıblar. Amma burada təəmmül var, ha, çox böyük bir təəmmül var. Axtarış eləmək lazımdır bunu. Yəni, üçdən ikisi əsir inə bil, üçdən ikisi nəcisdir, yoxsa nəcis deyil. Haram olmasına ki, haramdır. Yəni, yiyə bilməzsən. O üçdən ikisinin aradan getmədən qabağı. Nəcis hesab olunur, yoxsa nəcis hesab olunmur, bunu axtarmaq lazımdır. Aydındır. Haramlığı nəyə əsasəndir? Haramlığı bunun muskirliyə əsasəndir. Xeyr, muskirliyə əsasən deyil. Əsir inəbin. Çaşdırdın beyni, istihad elə də. İstihad elə. Bax, bu haramlıq ki deyir, ha? Deyir ki, əsiri inəb, üçdən ikisi getməmişdən qabaq. Həm nəcisdir, həm də haramdır. Hə? Birincisi, nəcis olması bizim üçün bəyitdir, uzaqdır. Hə? Haram, haramlığı, məsələn, haram hökmü ki gəlir üstünə. Bunun haramlığı nəyə görə haramdır? Muskir olmasına görə. Məsd edicidir bəyə. Xeyr, üçdən ikisi getməmişdən. Üçdən... İkisi getməmişdən qabaq məsd edici deyil axı. Deyək ki, bizdə məsələn üzümlər pişirirlər, ha? Üzüm mürəbbəsi. Çoxsu elə bir balaca qaynadır, elə üzüm içində diri-diri qalır. Hə? Məsd edici deyil ki. Sadəcə yeyilməsi haramdır. Sən bunu məsd ediciyə niyə qoşmusan? Ümumiyyətlə, bunun məsd edicilərinin arasında nə rolu var? Söhbət sirkədən gedmir. Əsiri inəbin, əsiri inəbin. Yəni, mürəbbəsi qaynadılmasından söhbət gedir. Sən bir var ondan şərab çəkəsən, pivə düzəldəsən və yaxud da araq düzəldəsən, o başqa. Amma sən qaynatmaqdan söhbət edirsənsə, qaynatmaqda bu muskirlik söhbəti hardan çıxdı ortaya? Bax, görsən nə qədər məsələ var burada. Və kovnuhu fi hökmil muskir və onun olması, yəni əsir inəbin muskir hökmündə olması, yəni məsdedici hökmündə olması, kəma zəkərahu fi bəzi kutubihi, necə ki zikr eləyib mərhum müsənnif bəzi kitablarında, la yəktəzi duxuləhu fihi heysu yutləq. Bir iqtiza etməz onun muskirlərə daxil olmasına, zaman ki ona itlaq olunsa belə, muskirlik itlaq olunsa belə. Biz bunu, yəni muskirdən hesab eləmirik. Mərhum müsənnif bunu muskirdən hesab eləmir. Muskirdən hesab eləmirsə, demək nəcis hesab eləməsi də düzgün deyil. Öz sözlərindən yazırlar, öz sözlərindən pozurlar. Hə? Demək, bunun barəsində böyük ixtilaf axtarmaq lazımdır. Və in dəxələ fi hökmihi heysu yüzkər. Baxmayaraq ki, hökmdə daxil olur onun muskirin hökmünə, necə ki zikr olundu. Aydındır. Bu, çox ixtilaflı bir məsələdir. Və hazihin nəcasatul əşir. Yəni, bu 10 dənə nəcasət ki oxuduq. Hə? Nə idi 10 dənə nəcasət? 1 bol, 2 qayıt, 3 qan, 4 məni, yəni sperma,
5 meytə. Yəni ölmüş heyvan və yaxud da insan fərq eləməz. 6 it, 7 donuz, 8 kafir, 9 muskir, 10 fuqqa. Hə? Deyir bu 10 dənə nəcasət ki var oxudu. Və hazihin nəcasatul əşr. Bu 10 dənə nəcasat yəcubu izalətuha li əcli səlat. Lazımdır onları aradan aparasan namaz üçün. Yəni bunlar sənin üstündə olsa, gərəkdir onu pak eləyəsən. Və yaxud da namaz qılınan yerdə olsa, gərəkdir pak eləyəsən. Nədən yəni vacibdir, izaləsi vacibdir? Əni sovbi vəl bədən. Paltardan və bədəndən bunu gərəkdir izalə eləyəsən. Və məscid və məscidil cəbəhə və alnın səcdə olunan yerindən. Məsələn, əlin deyək ki, batmışdı arağa və yaxud da qana, əli vurdun alnıva və alnında o qalıb. Və məsələn, gərəkdir ki, sən namaz üçün onu pak eləyəsən. Pak eləməsən namaz batildir. Və ənil əvani li istimaliha fima yətəvəqqəfu ələ təharətiha. Və onu, həmin bu nəcasəti əşri, qablardan, əvani qabın cəmidir, ina, qabın cəmidir. Qablardan ki, o qablardan ki, istimal eləyəcəksən o qabları, yəni işlədəcəksən o qabları, fima yətəvəqqəfu ələ təharətiha. O şey ki, asılıdır o onun təharətinə. Məsələn, deyək ki, qablarda, məsələn, deyək, yemək üçün qablarda və yaxud da, məsələn, deyək, dəstəmaz almaq üçün qablarda, deyək, qan dəyib ona və yaxud da, məsələn, şərab dəyib ona. Hə? Gərəkdir ki, yemək üçün və yaxud da o qabda dəstəmaz almaq üçün o qabları neynəyəsən, pak eləyəsən. Aydındır. Və ənil məsacid və məscidlərdən, yəni izali nəcasət eləyəcəksən, bu 10 dənə nəcasəti. Yəni, hansını sən məsciddə görsün, gərəkdir, neynəyəsən, məsciddən pak eləyəsən. Və zərəihil müqəddəsə və müqəddəs zirəhlərdə əgər görsün, məsələn, imamın qəbrində, məsələn, qan dəyib, kimsə, məsələn, başını vurub, partladıb, qanı axıb imamın zirəhinə. Yəni, vacibdir boynundakı izaləyə nəcasət eləyəsən, yəni nəcasəti aradan aparasan. Aydın. Vəl məsahifi şərifə və şərafətli mushəflərdən, səhifələrdən, yəni Quran, Quranın kağızı, məsələn, görürsən ki, əstəğfirullah, əl-əyazbillah nəcis olub, qan düşüb üstünə və yaxud da, məsələn, getdün, gürdün hansısa ayaq yoluna, görürsən ki, məsələn, hansısa şərəfsiz Quran kağızını atıb, Quranın vərəqin mushəfini atıb, məsələn, ora. Vacibdir boynunda ki, sən onu götürəsən, aparıb yuyasan, təmiz bir yerdə bastırasan. Aydındır. Yəni, pak eləyəsən onu, izaləyə nəcasət eləyəsən. Mushəfi müşərrəfədən. Aydın? Və ufiyə fissovbi vəlbədən. Deyir, bağışlanılıb həm bədəndən, həm paltardan. Məfuvu ənhidir. Yəni, bağışlanılıb həm paltardan, həm bədəndən. Nə bağışlanılıb? Əndəmil corh vəlqorh məəssəyələn. Deyir, o qan ki, yara qanıdır. Və yaxud da zərbə qanıdır. Bunlar bağışlanılıb. Məsəyələn, yəni ki, daimi axmasına baxmayaraq. Məsələn, insanın bədənində çıban var və yaxud da yaralar var öz-özünə. O qanıyır. Həmişə qanıyır. Həmin bu yaradan dəyən, paltarva yaradan dəyən qan məfuvunənddir. Yəni, bağışlanılmış qandır. O qandan namaz qıla bilərsən. Yəni, o yaran, məsələn, yerində olan qanla namaz qıla bilərsən. Və yaxud da, məsələn, bir nəfər bıçaq yarası və yaxud da, məsələn, dəmirlə kəsilmişdir, hər hansısa bir kəsici alətlə əli kəsilmişdir, ya, məsələn, qarnı deşilmişdir. Hə? O yaranın üstündə olan qan dəyib paltara. O paltarla, yəni namaz qılınmaq bədənlə və paltarına. O paltarla və yaxud da o bədənlə namaz qılmağın heç bir işğalı yoxdur. Məfuvə ənddir. Yəni, əhatəsi var ki, o deyiləcək qabaqda. Əhatəsini aşmayan. Yəni, məsələn, o yaranın əhatəsini aşmayan. Aydın. Deyir ki, və ufiyə fissovbi vəl bədən. Bağışlanılıb o qan ki, bədəndən və paltardan.
endemi curuh vel goruh. Yani o məəssə yalan. Yani o qan, yara və yaxud da məsələn zərbə. Curuh yani yaralanma, goruh yani xora, yara xoradan yani törənmiş qan. Məəssə yalan. Yani axmasına baxmayaraq daimən. Daimən axır bu. Yani o qan bağışlanıb. Əv fi vaktin la yasau zamanin fawatuhu salat ya da bir vaxta qədər ki geniş deyil namazın vaxtını fota verəsən. Yəni o vaxta qədər. Məsələn tutalım ki əgər mənim bədənimdə yara qanı var. Mən onu namazın vaxtı fota getməyənə qədər əgər pak eləyə bilərəmsə onu pak eləyim, paltarı dəyişim, məsələn, namazı onunla qılım. Əgər yox, bir namaz qılmaqlıq, fota verməkliyi qədər, yəni vaxtım yoxdursa, o halda, yəni elə namazı o cürə də qılacaq. Aydındır. Əmma ləv ingətə əvvəqtən, ya əgər qət ola, həmin o yaranın qanı, qət ola, yəsə uha fəqət istəqrəbəl müsənnif. Vəqtən yəsə oha, yəsə oha, vəqtən yəsə oha. Deyir ya da əgər qət oluna, həmin o yaranın qanı namazın vaxtı geniş olduğu zamanda. Aydın? Bəli. Yəni sənə vaxt verir də, yəni namazın vaqtı üçün. Fəqət istəqrəbəl müsənnif rəhmətullah əleyh, deyir müsənnif rəhmətullah əleyh təqrib elib fiz zikra zikra kitabında vücubul izalə li intifai zərər. Vacibdir izalə eləmək, yəni o nəcasəti aradan aparmaq, li intifai zərər, zərəri aradan aparmaq üçün. Aydındır. Vəlləzi yustafadu minəl əxbar, ədəmil vücub mutləqa, hətta yəbrəə. Deyir o şey ki, istifadə eləyib bəzi hədislərdən, minəl əxbar, yəni bəzi hədislərdən istifadə eləyib, ədəmil vücub mutləqa, vacib deyil ki, o qanın izaləsin. Eləyəsən. Yəni, yara qanını izalə eləyəsən, arada aparasan. Mutləqa, yəni istəyir namaz üçün vaxt olsun, istəyir vaxt olmasın, fərqi yoxdur, o yara qanıdır. Hətta yəbrəə, hətta, yəni, məsələn, o aradan gedə ya getməyə. Yəni, dayana qan ya dayanmaya. Fərqi yoxdur. Aydındır. Və huvə qəviyyun. Ən qəvi tərim məsələ də budur. Və huvə qəviyyun. Və ən duni dirhəmil bəğli və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Bura qədər bəsdir.